Ermənistanın başnaziri Nikol Paşinyan yenidən erməni ictimaiyyətini Azərbaycan və Türkiyəyə qarşı ərazi iddialarında ehtiyatlı olmağa çağırıb. O, bugün parlamentdə qonşu ölkələrlə münasibətlərə dair çıxışında müxalifət nümayəndələrini vəziyyəti real olaraq qiymətləndirməyə səsləyib. Paşinyan bildirib ki, suveren ərazilərdən kənara çıxmaq cəhdləri Ermənistanın öz torpaqlarını itirməsi ilə nəticələnə bilər. Onun sözlərinə görə eyni yanaşma Türkiyə ilə münasibətlərə də aiddir. Başnazir növbəti dəfə tövsiyə edib ki, ölkəsi tarixi iddialara görə deyil, real vəziyyətə görə addım atmalıdır.